Heydər Əliyev Fondunun təşkil etdiyi 8-ci Qəbələ Beynəlxalq Musiqi Festivalının iştirakçısı Ukraynanın məşhur Kiyev Virtuozları Kamera Orkestrinin səyyar konsertləri davam edir. Növbəti konsert Zaqatalada milli lider Heydər Əliyevin adını daşıyan Mədəniyyət və İstirahət Parkında keçirilib. Qəbələ Beynəlxalq Musiqi Festivalının bədii rəhbəri, Kiyev Virtuozları Kamera Orkestrinin musiqi rəhbəri, dünya şöhrətli violonçel ifaçısı Dmitri Yablonskinin dirijorluğu ilə keçən konsert Fikrət Əmirovun Nizami simfoniyasından final hissəsinin ifası ilə başlayıb. Konsertdə Azərbaycan və Avropa bəstəkarlarının əsərləri səsləndirilib. Konsertdə yerli musiqisevərlərlə yanaşı şəhərin qonaqları da iştirak ediblər. Kiyev Virtuozları Kamera Orkestrinin növbəti konserti bugün Qax şəhərində olacaq.